Mingəçevirdə Dövlət Yol Polisi Bölməsinin əməkdaşları hərəkətin təhlükəsizliyi istiqamətində şəhərin avtomobil yollarında növbəti reyd keçirib. Reyd əsasən şəhərin avtomobil körpüsünün giriş və çıxışında aparılıb. Məqsəd isə avtomobillərdə görüntünü məhdudlaşdıran pərdə və plyonkaları, qanunsuz quraşdırılmış konstruksiyaları, nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə, kəmərsiz və sürücülük vəsiqəsi olmadan idarə edən şəxsləri aşkarlamaqdan ibarət olub. Reyd zamanı polisin dayan əmrinə tabi olmayan sürücülərə də rast gəlinib. Bəzi sürücülərin isə dövlət qeydiyyat nömrəsi olmadan idarə etdikləri avtomobillər saxlanılaraq cərimə meydançasına aparılıb. Qeyd edək ki, reyd zamanı ümumilikdə 60-a yaxın sürücü saxlanılıb. Onlardan 20-si barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə inzibati cəza tədbirləri görülüb, protokollar yazılıb. Reydimizin səbəbi kobud şəkildə yol hərəkəti qayda pozuntuları törədən sürücüləri aşağılayıb onlara inzibati protokolların tərtib olunmasıdır. Bugün bir neçə dənə deməli kobud şəkildə yol hərəkəti qaydası pozan, eyni zamanda sürücülük vəsiqəsi olmayan, sərxoş vəziyyətdə avtomaşını idarə edən, pərdə və plyonkalarla idarə olunan avtomaşınlar reyd nəticəsində tutularaq inzibati qaydada protokollar onlara tərtib olunmuşdur.